كيف كان السلف مع القرآن؟ Sələflərin halı Quranla necə idi? Kan ladayhim hifz yawmi lil Quran. Onlar Quranı gündəlik əzbərləyərdilər. Wa nazar fi ma'ani al ayat yawmiyan kadhalik. Həmçinin gündəlik də Quranın üzündən oxuyardılar. Wa amal. Eyni zamanda oxuduqlarına da əməl edərdilər. Fa madha nasna? Amma biz nə edirik? La bud an nasir ala tariqati as-salaf. Bizə də vacib olan odur ki, biz də sələflərin yolu ilə gedək. Awalan nusahhih qira'at al ayat. Ən birinci düzgün oxumağı öyrənməliyik. Quranı düzgün oxumalıyıq. Thumma nahfaz. Sonra isə əzbərləməliyik. Nanzur fi tafsir hadhihi al-ayat fi tafsir mukhtasar, yani la nanzur fi al-mutawwalat. Sonra isə əzbərlədiyimiz ayələrin təfsirinə baxırıq. Təbii ki, müxtəsər təfsirlərə baxırıq. Yəni geniş təfsirlərə deyil, qısa müxtəsər təfsirlərə baxırıq. Na'am, wa nasta'in billahi ala al-amal. Sonra da Allah Azze ve Celle'den əməl etmək üçün yardım diləyirik. Wa bi hadha najma' bayna al-ilm wal-amal wal-hifz. Bununla da biz elm və əməl və əzbəri üçünü bir arada cəm etmiş oluruq. Naam. Qad yahfaz ahyam usahih ba'd an-nas ayat qalila ahsan mimma yaqra ayat kathira bidun an takun yani qira'atuha sahiha. Yani ola bilsin insan az bir neçə ayə oxusun, amma düzgün qiraətlə oxusun, düzgün şəkildə təcvidlə oxusun. Bu onun üçün daha xeyirlidir. Nəinki o bir neçə səhifə oxuyur, amma düzgün qiraətlə, düzgün şəkildə oxumur. Ondan daha xeyirlidir. Əhəm sura indana, la budun sahih qiraətə, hiyə suratul Fatihə. Bizim ən düzgün oxuması vacib olan sura Fatihə surasıdır. Yəni hansı ki onu yerək, diqqət edək, düzgün şəkildə oxuyaq. Lənnə bəğzəl əxta fi suratul Fatihə qəd təkun əssələ bətilə bi hədil əxta. Çünki olub bilsin elə xata edək ki, Fatihə surasında o xata ilə bizim namazımız batıl olar. Çünki namazın, Fatihə namazın rükün olduğu üçün namazı batil edə bilər o xatalar. Naam, ba'da al-Fatiha nahfaz as-sura al-qasira min az-zalzala ila an-nas. Fatiha surasından sonra isə bunu düzəldəndən sonra Zəlzələ surasından Nas surasına qədər olan surələri düzgün şəkildə oxuyub əzbərləməyə çalışmalıyıq. Naam, şey fə şey hatta nastati' bi iznillahi ta'ala nafham al-Quran kamilan wallahu a'lam. Biz yavaş-yavaş bu şəkildə davam edəriksə, Allahın izni ilə Quranı tam başa düşənlərdən olaraq düzünü Allah bilir.